Xəbər verdiyimiz kimi, avqustun 30-da işğaldan azad edilmiş Qubadlı rayonu ərazisində piyada əleyhinə mina hadisəsi baş verib. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin mətbuat xidmətinin verdiyi məlumata görə partlayış nəticəsində mina axtaran it bələdçisi 1984-cü il təvəllüdlü Hüseynov Nəcməddin Abdulloğlu yüngül bədən xəsarətləri alıb. Xəsarət alan Nəcməddin Hüseynovun görüntüləri sosial şəbəkələrdə paylaşılıb. Həmin görüntüləri təqdim edirik. Qeyd edək ki, əməliyyata cəlb olunan Dina ləqəbli Belçika Malinuası mina axtaran it tələf olub.